Yerdən əli üzülüb, göydən gəlmir pənahı. Farsın işğalıdır bu, torpağın nə günahı. Din adına irtica, bu ki yalan söz deyil. Təbriz buna inanmaz, inansa Təbriz deyil. Bu yurt Türkün torpağı, izləri itmir hələ. Əşdiyin şər toxumu göyərib bitmir hələ. Fikrin sasanilikdən bəriyə ötmür hələ. Anlamırsan, millətlər önündə kəniz deyil. Təbriz sənə inanmaz, inansa Təbriz deyil. Nə Şirazda gözüm var, nə də ki İsfahanda. Baxmayaraq onlar da can alıbdır qanımdan. Təxti Cəmşidin ki var, əl çək bağ bostanımdan. Mənimki Ərdəbildir, Marağadır, Yəz deyil. Təbrizin gözü toxdur, ac olsa Təbriz deyil. Özünə paytaxt edib sahibləndin Tehrana. Parsabadlar əkirsən Qaradağa, Muğana, Zəncanın, Həmədanın nə dəxli Farsistana. Şükret Mazandarana, Xorasan da az deyil. Təbriz Qəzvindən dönməz, dönsə heç Təbriz deyil. Adını dəyişdirdin dağın, daşın, çöllərin, öz ismi ilə tarixə şöhrət olan ellərin, əl yetsə dəyişərsən qafasın ölülərin. Ölümüzə içdiyin bir mərmidir, köz deyil, ocağına isinməz, isinsə Təbriz deyil. Fars türkü öz içində əritsin, nə vaxt olub ruhuma öz məkrini yeritsin, nə vaxt olub ağlayan çocuğumu kiritsin, nə vaxt olub xəyanətlər ucuca, 50 deyil, 100 deyil, Təbriz buna dözənməz, dözərsə Təbriz deyil. Firdövsünün sözü də tarixdən bir namədir. Türkün böyüklüyündən qəzəblənib nə dedi? Yazdığı həm Şahnamə, həm də Turannamədir. Ey sonumu gözləyən Türk, gün altda buz deyil. Əriyib suya dönməz, ərisə Təbriz deyil. Bu zənciri qıracaq, dözümü sonsuz deyil. Bu zəncir qırılacaq.